Salam dəyərlən vətənlər, salam Azərbaycan xalqı. Bu gün bir video çəkmək, videorolik çəkmək qərarına gəldim. Belə ki, İlham Əliyev Əliyevin bir videoroliki çıxdı qarşıma. Deyir ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin, bəli, sədri Cavit Qurbanov nə ilə məşğuldur və büdcədən 100 milyonlarla pul ayrılıbdı sırf dəmir yollarına görə və Bir qəpik də gəlir, yoxdur və sair və illə xər. Nəticədə də deyir ki, Cavid Qurbanov nə ilə məşğuldur? İndi mən İlham Əliyevə cavab vermək istəyirəm. İlham Əliyev bil Bilirsən Cavid, bilmək istəyirsən Cavid Qurbanov nə ilə məşğuldur? Cavid Qurbanov şərəfsizliklə məşğuldur. Cavid Qurbanov vicdansızlıqla məşğuldur. Cavid Qurbanov büdcədən, dövlətdən, hakimiyyətdən, Azərbaycan xalqından oğurladığı pulları Avropanın Azərbaycanın kənar istənilən bir ölkələrdə hafsor hesablara qoymaq, özünə restoranlar, evlər, mülklər almaqla məşğuldur. Cavid Qurbanov Azərbaycan daxilində Bayram Nurlu və ona oxşar bir neçə üzlən İraqları, nəraqları, İraqları, İraqları maliyyələştirməklə məşğuldur. Cavid Qurbanov Azərbaycanda Topazı Kumarı rəsmi etməklə məşğuldur. Ki ölkədə kumar bu dəqiqə rəsmidir, leqaldır. Bunu Cavid Qurbanov eləyib. İlam Əliyev, yatıb indi ayılmısan? Mən buna sənin həyat yoldaşın Mehriban Əliyeva şərait imkan yaradıbdı. Cavid Qurbanov bibi heybət yolunda milyonları oğurlamaqla məşğul idi. Cavid Qurbanov Bakı şamaxı yolunda milyonları oğurlamaqla məşğul idi. Asfaltda Yol İdarə Azər Yol, yol Servisdə işləməkdə işləyəndə bu gün də Cavit Qurbanov dəmir yolu ilə bərabər Azər Yol Servisdə əm Salih İdneydi. Onun əlindən bu işləri görməklə məşğuldur. Cavit Qurbanov öz qohumunu deputat eləməklə məşğuldur. Hansı ki, Kəlbəcəni deputatı eləyibdi. Cavit Qurbanov öz qohumunu hansa bir balaca götüpoxlu gədəni quçuyu Kəlbəcərə icra başçısı eləməklə məşğuldur. Cavit Qurbanov bütün Kəlbəcərə əhalisindən, zonasından insanlarından pul oğurlamaq, pul yumaqla məşğuldur. Bilmirsən Cavit Qurbanov nə ilə məşğuldur? Uzadım siyahını. Hə? Cavit Qurbanov oğlunu Türkiyədə konsulluğa işə düzəltməklə məşğuldur. Əmisi prokurorluqda işləməklə məşğuldur. Qardaşı Abşeron rəisi olmaqla məşğuldur, polis rəisi. Qardaşı pensiya işindən məşğuldur, vayanka məşğuldur. Bütün qohumaqrabaları vəzifədədir. Və bütün qohumaqrabalarının adına 50 min cür ev, maşın, sərvət, mülk, istə Azərbaycan daxil, istə Azərbaycandan kənarda Cavid Qurbanov bunlarla məşğuldur. Və hansı ki sənin əlindən adından, familiyandan, ailə ailəndən istifadə edərək bu işlərlə məşğuldur. Xalqdan oğurlamaq məşğuldur. İndi bildincə Əbid Qurbanov nə ilə məşğuldur, İlaməliyev? Mən demişdim, may ayına Cavid Qurbanovun sıroğu var, getməlidir. Sən İlaməliyev, Mərhvan Əliyevanın sözünlə hələ də Cavid Qurbanova şərait yaradırsan? Yaratmağa da davam edirsən. Ama Cavit Kurbanov o biri memurlar kimi ve hatta onlardan da yüksek derecede cehennem olup gitmelidir. Cavit Kurbanov, İlam Aliyev terörü maliyeleştirmekle meşguldu. Cavit Kurbanov İran'da bazı gruplaşmaları maliyeleştirmekle meşguldu. Beli. Cavit Kurbanov Amerika'ya giden o Türk neydi? Onu maliyyələşdirməyə, onun adamlarını maliyyələşdirməklə məşğuldur. Hansı ki, yazıç Mübariz Mənsimov o formada həbs olunub. Bəli, Mübariz bəyin həbsində Rövnək və Cavid Qurbanovun əli böyükdür, əməyi böyükdür. Dılaratsız. Bu da sən ha? Cavid Qurbanov. Bəli, Cavid Qurbanov budur Əliyev. Və Cavid Qurbanova da buradan demək istəyirəm ki, təxmini 1 ay içində Peçinədən qolur gedirsən. Məcbur getməlisən. Çünki sən o qədər yemisən ki, artıq arınmamısan. Artıq qabağındakını görmürsən. Artıq insanlığı və insanları görmürsən. Və sənin kimilərin də yeri bəllidir və inşallah ki o da olacaq. Dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı, kanala abunə olun, bəyənin və paylaşın ki, bunların peçinə daha çoxlu paz soxaq. Sağ olun.